Salam Arzu xanım. Salam Sevicka, salam. Necəsiz? Sağ ol, yaxşıyam. Arzu xanım? Hə canım. Bəs uşaq hanı? Uşaq dayəyləndi də, Seva. Dayəyə necə etdi böyle eləyirsiniz? Mənim gözüm hər zaman uşağımın üstündədir. Necə? Gəl göstərim. Görürsən? Sənə də məsləhət eləyirəm. Cam Drive al. Cam Drive, sadə, etibarlı, rahat və əlverişli ev üçün. Evinizdə övladlarınıza nəzarət, dayəyə və xidmətçilərə nəzarət üçün ən rahat vasitə. İstənilən yerdə telefon, planşet, kompüterdən onlayn video müşahidə. Aydın, düş gedirik. Ana, xara gedirik gəzməyə? Nə gəzməyə? Cam Drive almağa, gəl. Cam Drive, gözün üstündədir.